10 kili skot çeşidləri paçkası topdan qiyməti 80 qəpikdir. Plastik modelləri başlayır topdan qiymət paçkası 2 manatdan. Qeyd etdiyimiz kimi həm nə alsan 1 manat mağazaları aid məhsullar var ki, alıb 1 manata satışını həyata keçirə bilərsiniz. Qeyd edeyim ki, mağazanın çatdırılması da mövcuddur ki, siz mağazaya gəlmədən. Salam əzizləyicilər, xoş gördük hər birinizi. Yenə Sədrə Ticarət Mərkəzindəyik. Maşallah, əla hava var. Gəlmişik sizlər üçün növbəti toplantısını çəkməyə. İzləyicilərdən həddən çox bununla bağlı bizə suallar doğrudan da gəlirdi. Xırdavat toplantısı, nə alsın 1 manat mağazaları, həmçinin digər qarışıq mallar, xırdavat mallar satan mağaza açmaq istəyən və yaxud da mövcud mağazası olanlar toplantıcı mağaza axtarırdılar. Fərqli çeşidlər olsun. Sizlər üçün bu toplantısını bugün çəkib göstəririk ki, arxamda yerləşir Zavira 1001 xırdavat toplantısını 2000-dən çox mağazada çeşid mövcuddur ki, inşallah İndi mağazaya keçib sizlər üçün detallı, qısa olaraq bütün çeşidlərdən ümumi çeşidləri göstərməyə çalışacağıq ki, yəni 2000 çeşidi var, yəni hamısını təsvir göstərə bilməyəcək və hansının qiymətini inşallah deyə biliriksə, minimal olaraq neçədən başlayıb bütün qiymətlərindən sizləri tanış edəcək. Mağazanın ünvanını sizə başa salmaq istəyirəm. Baxın, bura şirniyyatın arxa tərəfidir, parkinq olan ərazidir. Bu istiqamət təsərrüfat bazarına gedən yoldur. İrəlidən Alfa İnşaat da görə bilirsiniz. Bu isə, bu tərəfdən isə karvandır, digər təmizlik vasitələri satılan sıralardır ki, buranla gəlirsiniz və həmən bu Zavira 1001 xırdavat toplantısında görmüş olursunuz. Yenə də hər hansı bir sual yaranarsa ünvanla bağlı qeyd etdiyimiz əlaqə nömrələrinə əlaqə saxlayaraq rahat şəkildə konumunu və detallı sizlərə izah edə biləcəklər. İndi isə toplantıcı mağazaya daxil olub girişdən başlayaraq sizlər çeşidlərlə tanış edəcəyik. Onu da qeyd edeyim ki, mağazanın WhatsApp satış qrupu da mövcuddur ki, əlaqə saxlayaraq qrupa da qoşula bilərsiniz. Çeşidlərlə daha yaxından tanış olmaq üçün 055 751 0014 nömrəsinə yazaraq WhatsApp qrupa qoşula bilərsiniz. Həmçinin bizim kanalda da bu qrup haqqında inşallah linkini paylaşacağıq və girişdən başlayaraq sizi ümumi çeşidlərlə tanış olacağıq. Hansının qiymətini isə deyə biliriksə, onların qiymətini sizə tanış edirik ki, başlayırıq buradan girişdən. Demək, burada usta və fəhlə əlcəkləri yer alır ki, 20-30 fərqli çeşid mövcuddur ki, paçkasını başlayır. Həmən əlimdə tutduğum bu çeşidlər 3 manat 30 qəpikdən ta 10-12 manata qədər fərqli çeşidlər də var. Burada əsasən, bu atdeldə əsasən demək, təsərrüfat malları yer alır. Gündəlik evlərinizdə istifadə oluna biləcək. Baxın, böyle mikrofiber bezlərdir. Daha sonra moplar var. Güzgü çeşidləridir burada. Sabun qabı çeşidləri var. Qeyd etdiyimiz kimi həm nə alsan 1 manat mağazaları aid məhsullar var ki, alıb 1 manata satışını həyata keçirə bilərsiniz. Həmçinin də digər əlavə xırdavat mağazaları da var, rayonlarda, bölgələrdə fəaliyyət göstərir və yaxud da Bakı ətrafı ərazilərdə fəaliyyət göstərirlər ki, onlar da bu toplantıcı mağaza ilə rahat şəkildə əməkdaşlıq edə bilərlər. Qeyd edeyim ki, mağazanın çatdırılması da mövcuddur ki, siz mağazaya gəlmədən sifarişinizi yazdırıb və daha sonra isə həm bölgələrdə, həm də Bakı və Bakı ətrafı ərazilərə çatdırılma həyata keçirirlər. Mağazanın mövcud özlərinin yük avtomobilləri vasitəsilə. Daha sonra isə burada rezin çeşidləridir. Xırdavat mağazasında ağlınıza gələcək nə çeşidlər varsa, avtomobil ətirləri, bütün çeşidləri 2000-dən çox qeyd etdiyimiz kimi çeşidi var ki, hər birini sizə göstərə bilmirik, amma yaxşı olar ki, əgər bu toplantısıyla gəlib bütün çeşidləri görmək istəyirsinizsə, bir dəfə də olsun bu mağaza yaxınlaşmağınızı məsləhət görək ki, gəlib bütün detallı çeşidlərlə tanış olasınız. Burada yenə daraq çeşidləri var. İp çeşidləridir. Yenə burada fərqli daraq çeşidlərimiz var. Bezlər var yenə burada. Daha sonra ayaqqabı içlikləri. Avtomobil bezləri. Mikrofiber bezlərinin həm paçka ilə, həm də tək-tək satışı mövcuddur. Əsasən topdan satışdır, amma pərakəndə almaq istəyənlər də gəlib
Yalnız mağazaya gəlməklə burada seçib əldə eləyə bilər. Daha sonra isə burada skot çeşidləri yer alır ki, skot çeşidlərdə onu qeyd edim ki, e, bəzi çeşidlər də var ki, özləri istehsal edirlər. Onun üçün minimal qiymətlə buradan sizə təklif olunur. Yəni götürsək bu ən çox istifadə olunan skot çeşidlərini 12-li skot çeşidləri paçkası topdan qiyməti 80 qəpikdir. Böyük ölçülərin isə paçkası başlayır 1 manat 20 qəpikdən ta ki fərqli ölçüsü, uzunluğuna görə qiymət dəyişir. Yenə də burada həm izolent çeşidləri, həmçində ağ şəffaf skot çeşidləri də var. O mağazanın girişdən sağ tərəfdə isə burada oyuncaq çeşidləridir. Əsasən daha sonra məktəbli çeşidlər var. Həmçinin birdə işlənən veşilka çeşidləridir, şpilka çeşidləridir ki, yer alır. Toplardan başlamaq istəyirəm. Topdan qiymət kiçik ölçü 2 manat, 2 manat 40 qəpikdən, rezin çeşidlər 40 qəpikdən başlayır. Daha sonra böyük futbol topları başlayır topdan qiymət 2 manat 50 qəpikdən ta 30-35 manata qədər olan fərqli çeşidləri var. Burada isə oğlan və qız uşaqları üçün olan oyuncaqlardır, avtomobillərdir, kuklalardır, silahlardır. Yüzlərlə fərqli çeşidlər mövcuddur ki, qiymətlərin hər biri fərqlidir. 1-2 manatdan, 80 qəpikdən başlayır ta ki, yenə qeyd etdiyimiz kimi 10, 15, 20 və s. qiyməti olan çeşidləri var. Daha sonra belə xırda oyuncaqlar da yer alır. Slime'lar. Şpilka çeşidlərini göstərmək istəyirəm. Şpilka çeşidləri yenə də bir 15-20 fərqli çeşidlər mövcuddur. Yenə də qiymət və sayı görə formalaşır və modelinə görə, çeşidinə görə həm taxta, həm plastik çeşidləri var. Minimum qiyməti sizə qeyd edirəm ki, 45 qəpikdən başlayır paçkası, topdan qiymət. Yenə də fərqli çeşidlər var. Maraqlanmaq istəsəz, qeyd olunan əlaqə nömrələrini yazaraq fərqli modellərin qiymətini öyrənə bilərsiniz. Yenə də mağazaya gəlmək də ən yaxşı tövsiyə olar ki, gəlib mağazadan modellər görəsiniz. Daha sonra burada veşilka çeşidləridir ki, veşilka çeşidləri də həm 5-li, həm 10-lu, 12-li fərqli sayda olan modellər var ki, plastik modelləri başlayır topdan qiymət paçkası 2 manatdan. Yenə burada çeşidinə görə, keyfiyyətinə görə qiymət dəyişir. Belə dəmir modellər də var. Qızıl rəngdə, gümüş rəngdə olan fərqli model çeşidləri mövcud. Burada həmçinin bir qism məktəb ləvazimatları da var ki, bunda həmçinin bu toplantıda əldə edə bilərsiniz. Kleylərdir, qələmlərdir, pozanlardır. Həmçinin çek kağızlarıdır, qəbz kağızlarıdır ki, yenə də bir toplantıdan əldə edə bilərsiniz ki, digər başqa mağazaları gəzməyə gərək qalmır. İndi isə keçirik mağazanın digər bölməsinə. Orada da yenə də fərqli çeşidlər var ki, inşallah sizlərlə tanış edəcəyik. Mağazanın digər hissəsində isə girişdən yenə sağ tərəfdən başlayırıq. Sizlərə qısa göstərməyə çalışacağıq. Burada qayçı çeşidləridir. 70 qəpikdən başlayır. 7 manata qədər fərqli ölçüsünə görə, materialına görə, keyfiyyətinə görə qiymət dəyişir. Yenə də burada həm dərzi qayçıları var, həm evdə istifadə oluna biləsi kağız qayçıları və s. modelləri mövcuddur. Daha sonra iynə çeşidləri var, qıyıq çeşidləri var. Xırdabata aid olan bütün çeşidləri toplantıdan rahat şəkildə tapa bilərsiniz. Daha sonra xanımların mətbəxdə istifadə edə biləcəyi həmən dəmir setkalı çeşidlər, fərqli modellər var. Yaxından göstərək, zəhmət olmasa. Çünki izləyicilər çox deyirlər ki, məhsulları daha yaxından görsədin. Daha sonra belə əlcək çeşidlərdir. Qab yumaq üçün, paltar yumaq üçün istifadə olunur. Başlayır. Topdan qiyməti 50-55 qəpikdən. Yenə də burada fərqli keyfiyyətinə görə, firmasına görə olan digər fərqli çeşidlər var. Burada da həmçinin bir dəfəlik istifadə olunması əlcəklər də var ki, buradan yenə əldə edə bilərsiniz. Daha sonra
Santaviklər paçka ilə. Bunlar artıq paçka ilə satılır. Mas çeşidlərini göstərmək istəyirəm. Bunlarda da yenə həm yerli istehsal var, həmçinin kolonna modellər var ki, Zavira modeli başlayır bir ədədin qiyməti 30 qəpik, paçkası 3 manat 60, 3 manat 80 qəpik. Paçkada da, qutuda da 12 ədəd var. Bununla bərabər həmçinin fərqli digər modellər də var ki, daha böyük ölçü və fərqli qiymətlərdə. Daha sonra burada xəkandaz modelləri var, stol üstü. Bunların da bəyaz qiyməti demək, balaca ölçüsü 80 qəpik, topdan qiyməti böyük ölçüsü 1 manat 20 qəpik. Daha sonra sap çeşidləri. Yenə də buradan əldə edə bilərsiniz. Fərqli ölçülərdə olan çeşidləri var. Böyük ölçü, kiçik ölçü. Daha sonra şotka modelləri var, paltar şotkaları. Bunlarda da fərqli ölçülərdə və çeşidlərdə olan modelləri yer alır. Burada pərdə şpilkaları, lampa çeşidləri. Bu tərəfdə zubatiska. Zubatiska çeşidləri də var. Daha sonra burada iğnə sap çeşidləridir. Burada artıq yapışqan kleylər. Kley çeşidləridir ki, bir dəfəlik kiçik ölçü, həmçinin moment, məşhur moment kleyləri. Göstərə bilirsən. Sonra super kley çeşidləridir ki, yenə də burada paçka ilə. Bunları paçka ilə yalnız əldə edə bilərsiniz. Burada isə digər təsərrüfat malları yer alıb ki, belə duş başlıqları var. Daha sonra tros kilidlər var. Fərqli çeşidlər. Bunların qiyməti neçədən başlayır? Tros çeşidləri başlayır 3 manatdan, modelinə görə dəyişir, 6 manata qədər olan modellər var. Yenə burada fərqli məhsullardan kilidlər ölçüsünə görə fərqli modelləri var. Baxın, belə xırda ölçüdən başlayır ta böyük ölçü və möhkəmlik davamlılığına görə qiymət formalaşır. Burada da yenə kodla olan belə fərqli modelləri var. Duş başlıqları həm tək şəkildə, həmçinin xortumu ilə olan modelləri var. Bunlar da başlayacaq böyük ehtimal 50-60 qəpikdən ta yuxarı. Burada da yenə fərqli təsərrüfat mallarından kiplinliklər. Kiplinlik modelləri həm aliment, həm də nerj olan çeşidləri var. Düz deyirəm. Daha sonra burada mişar. Mişar çeşidləri var. Yenə burada da fərqli ölçülərdə materialda olan çeşidləri var. Plastik, taxta qupla, akverka çeşidləri, daha sonra kley çeşidləri yenə burada var. Qaybaq qayçıları. Silikon kleylərin həmən o kley olan paçka. Bunlar da qalın və nəzik olmaqla iki çeşidi mövcuddur. Qiymətləri dəqiq qiymətləri öyrənmək üçün ən yaxşı, yenə də əlaqə nömrələrini yazıb öyrənə bilərsiniz. Hansı qiymətini bayaq biz öyrənmişik, onları sizlərə təqdim etməyə çalışırıq. İndi isə keçək digər tərəfdə olan təsərrüfat malları, daha sonra isə gündəlik istifadə evlərdə, mətbəxdə istifadə olunan bıçaqlardır, fənərlərdir, yandıran zajiqalka modelləridir, batareyalardır, onları göstərir. Buradan başlayaraq yenə sizləri modellərlə, məhsul çeşidləri ilə zajiqalka modelləri başlayır 30-40 qəpikdən, modelinə görə qiymət dəyişir. Həm cib yandıranlar mövcuddur, həm də mətbəxdə istifadə olunması digər çeşidlərdə var ki, mağazaya gəlməklə daha dəqiq, net çeşidlərə görə qiymətləri əldə edə bilərsiniz. Filka çeşidləri. Bundan öncə digər toplantılarda da görmüş ki, maşallah burada həmçinin filka çeşidləri də var. Daha sonra traynik çeşidləri. Bunlar da ən çox tələbatda olan məhsullardır ki, qiymət başlayır. Topdan qiymət bir ədədinin qiyməti 2 manatdan başlayır. Yenə də yuvasına görə, keyfiyyətinə görə qiymətlər dəyişir. Rezak çeşidləri. Rezak çeşidləri başlayır neçədən? 20 qəpikdən, 15 qəpikdən. Rezak çeşidləri başlayır 15 qəpikdən. Sadələri yenə də fərqli həm başlıqla olan modelləri, həm tək modelləri, həmçinin tək rezakın həmən kəsən hissəsi də var ki, lezva hissəsi. Onlar da tək şəkildə satışı mövcuddur. Daha sonra
vilka başlıqları. Vilka başlıqlarında 10-15 fərqli modelləri mövcuddur. Başlayır 10 qəpik, 15 qəpikdən, bəlkə də ucuz. Şimdi ortalama olaraq qiymətlərin bu formadadır. Həmən sadə olan traynik modelləri. Burada sadə modellərdir. Yəqin ki 2 manata olan modellər bunlar olacaq. 2 manatdan başlayır. Burada yenə patronlar. Nədir bu? Lampa patronları fərqli. Yenə də burada çeşidlər. Plaskups modelləri. Bunlar neçədən başlayır abi? Plaskupsların topdan qiymət başlayır 2 manat 50 qəpikdən. Həm də şəkildə, həm də tək şəkildə olan modellər var ki, mağazaya gəlməklə və yaxud da WhatsApp qrupa qoşulmaqla digər modellərlə də tanış ola bilərsiniz. Buradan başlayır artıq batareya modelləri. Onu da qeyd edeyim ki, mağazaya daima yeni məhsullar gəlməkdədir. Göstərdiyimiz çeşidlər videonu olar ki, yəni başqa vaxt izləyirsiniz, həmən çeşidlər burada olmasın, amma daima fərqli çeşidlər, həm o mövcud çeşidlər, həm də fərqli çeşidlər toplantıya daim olaraq yenilənir, gəlir. Rahat şəkildə yenə qeyd etdiyimiz kimi məhsul gəlib almaq istədikdən öncə yaxşı olar ki, mağazaya gəlib mövcud çeşidlərlə tanış olub, daha sonra rahat şəkildə gəlmədən də sifariş eləyə bilərsiniz. Batareya çeşidləri, burada yenə də Zavira brendinin olan çeşidləri və digər şablon, gündəlik digər çeşidlər də var ki, bu çeşidlər deməli Zavira brendi, Zavira adında markasında olan çeşidlər başlayıb bir ədədinin qiyməti düşür. Pult batareyaları və biraz qalın olan saat batareyaları 18-20 qəpikdən bir ədədi, paçkasında 24 ədəd var bunun. Bunun qiyməti 4 manat, 4 manat 50 qəpik. Pult batareyasının olan modellər isə qalın. Çeşidlər isə bunlar isə paçkası 4 manatdır ki, yenə də buradan əldə edib mağazanızda satışını həyata keçirə bilərsiniz. Həmçinin burada fərqli qalın modellər də var ki, pitminutkalarda və s. istifadə olunur. Bunların da bir ədədin qiyməti 2.50-3.50-dən başlayır. Daha sonra yandıran modelləridir ki, həm paçka ilə fərqli spiral, şam olan çeşidləri var. Qiymət olaraq bir ədədinin qiyməti başlayır. Topdan qiymət 15 qəpikdən. Yenə də modelinə görə, keyfiyyətinə görə qiymət dəyişir. Dırnaq tutan modelləri burada yer alır. Dırnaq tutan modellərdə ölçüsünə görə xırda ölçüdən böyük fərqli çeşid və modelləri var. Burada da qiymət yəqin ki 15-20 qəpikdən başlayacaq, ta üzü yuxarı. Həmçinin burada belə dırnaq tutan dəstlər də var. Həm kiçik, həm də biraz daha böyük çeşidləri. Daha sonra başlayaq buradan, görək nə var. Burada yenə iplər var, rolik ipləri. Daha sonra plastik stəkan modelləri. Körka modelləri. Saxlama qabları, məktəblilər üçün olan. Bir neçə çeşidi də burada yenə var ki. Şam çeşidləri, ad günü şamları. Bunların qiyməti də qəpik quruş olacaq. Daha sonra burada xanımların istifadə edəcəyi mətbəxlərdə qarışdırmaq üçün həmən bu qarışdırıcılar. Qiymət olaraq bir ədədinin başlayır sadələri 80 qəpikdən, uzu yuxarı qiymət dəyişir. Həm kəsicilər var, belə məhsul var. Daha sonra belə qarışdırma modelləri var, belə tutma, maqqaş modelləri. Qapaq açanlar, fərqli modellər, fərqli çeşidləri var. Limon sıxan, limon, apelsin və s. Burada belə fərqli stəkan modellərdir. Saxlama qablardır bunlar da, konteynerlər. Daha sonra kəsici, burada süzgəc modelləri, dəst şəkildə, həmçinin də burada tək yəqin şəkildə olar. Burada ən çox mətbəxdə istifadə olunması həmən çeşidlərdir. Atdıqlar, qəfadan, sanik, stəkan atdıqları.
Tərəzi modelləri, həm elektron, həm də mexaniki. Bunların adı nədir? Burada da fərqli yenə açdıqlar var. Qapaq açan, çaxır qapağı açan modellər, doğrama çeşidləri. Bunlar nədir? Burada da yenə qapaq açan çeşidləri, fərqli modelləri var. Qoz sındıran, digər xırda fındıq sındırma. Burada bıçaq modelləridir. Gördüyünüz bu masanın üzəri hamısı bıçaq modelləridir və burada da kabab şişləri. Həm xırda ölçü, biraz böyük ölçülər var. Bıçaq modelləri başlayır tək ədədlisi, lap sadə modellər. Başlayır 15-20 qəpikdən. Paçkaları isə başlayırdı 80 qəpikdən. Sadələr 80 qəpikdən sonra 1 manat, 1 manat 20 qəpik sayı görə qiymət dəyişir. Buyuraq. Kabab şişlərinin lap böyük ölçüləri, qalın ölçüləri də mağazada var. Burada gördüyünüz divarda və yerdə fanar çeşidləridir ki, fanar çeşidləri başlayır 2 manatdan sadələri. Ölçüsünə görə yenə material həm dəmir, həm plastik olan modelləri var. Bunlar hansıdır? 1 manat 20 qəpiyə və ya bunlar misal üçün 1 manat 20 qəpikdir. Daha böyük ölçüləri var. Belə modelləri var. Başda istifadə olunur. Kalkulyator modelləri, çeşidləri də var. Qiymət başlayır. Toplam qiymət ən ucuzu 3 manatdan 4-5 ölçüsünə görə qiymət dəyişir. Maksimum qısa zamanda sizə bütün çeşidləri göstərməsək də maksimum mağaza ilə tanış eləmək çalışdıq. Ümid edirik ki, kimlər ki bizdən istəmişdi, Xırdabaş toplantısı onlar üçün faydalı oldu. Rahat şəkildə bu toplantısı mağaza ilə əlaqə saxlayıb əməkdaşlıq eləyə bilərsiniz. Qeyd etdiyimiz kimi bütün bölgələrə çatdırılma var. Həm Bakı ətrafı rayonlar, həmçinin də digər regionlarımızda yaşayan və fəaliyyət göstərən bu Xırdabat və Nasan 1 manat mağazası olan sahibkarlar bu toplantısı mağaza ilə rahat şəkildə əməkdaşlıq edə bilər. Qeyd etdiyimiz əlaqə nömrələrinə yazaraq da nə sualı varsa, qiymətlə bağlı və sair suallar da olarsa, yenə də cavablandıracaq mağaza əməkdaşları. WhatsApp kanalda mövcuddur ki, gələ bilmirsinizsə, çeşidlərdən tanış olmaq istəyirsə, WhatsApp qrupa qoşulub, mütəmadi orada paylaşımlar olunur ki, qiymətlərlə bərabər tanış ola bilərsiniz. Onu da qeyd edeyim ki, alış summasına görə daha böyük summada alış olunduğu halda əlavə olaraq müəyyən faiz endirimlər də olunur. Mağazada çeşidlər daimi olaraq yenilənir. Hər ay demək olar ki, 1-2 dəfə, 3 dəfə yeni mallar mağazaya ixal olunur ki, daima həm mövcud çeşidlər, həm də fərqli yeni çeşidlər mağazada tapa bilirsiniz. Bu qədər dostlar, ümid edirik ki, faydalı oldu. Kanala abunə olub və videonu bu fəaliyyəti göstərən dostlarınızla, tanışlarınızla bölüşməyi unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.